Polikistoz yumurta ayaqlar sindromu qədər orqazmda başlayan hormonal dəyişikliklərdir ki, bu da xroniki anovulyasiya gətirib çıxarır. Simptomları mərkəzi tipli piyilənmə, menstruasiyanın qeyri-müntəzəm olması və yaxud ümumiyyətlə olmaması, tüklənmə, saç tüklərinin əksinə kişi tipli tökülməsi və s.dir. Səbəbləri tam öyrənilməmişdir, lakin genetik irsilik ola biləcəyi düşünülür. Ağlaşmalar sonsuzluq, uzun dönəmdə şəkərli diabet, ürək-damar xəstəlikləri riskinin artması, uşaqlıq xərçəngi və süd vəzi xərçəngi riskinin artmasıdır. İgənə profilaktikası bədən çəkisinin normada saxlanılmasıdır və əgər aybaş pozuluqlar falan olarsa, həkimə vaxtında müraciət etməkdir.